Azərbaycan 2-ci Dünya Müharibəsində faşizm üzərində qələbəyə mühüm töhfə verib. Yüz minlərlə azərbaycanlı cəbhədə həlak olub. Bakı nefti isə müharibənin gedişatında misilsiz rol oynayıb. Bu fikirlər Moskvada azərbaycanlı Sovet İttifaqı qəhrəmanları İsrafil Məmmədov və Qafur Məmmədovun xatirəsinə həsr olunan tədbirdə səsləndirilib. Azərbaycanlı qəhrəmanların keçdiyi həyat yolundan müharibədə göstərdiyi şücaətlərdən danışılıb. Rusiya paytaxtının hərbi təmayüllü orta məktəblərinin kursantlarına İsrafil və Qafur Məmmədovların Veliki Novqorod və Tuapse şəhərlərinin müdafiəsində göstərdiyi qəhrəmanlıqlar tarixi faktlarla nümayiş etdirilib. Mənim 98 yaşım var. İndi də gənclərlə işləyirəm. Yeni nəslə faşizm üzərində necə birgə mübarizə apardığımızı göstərməliyik. Yeni nəsil azərbaycanlı qəhrəmanların vətənin müdafiəsində necə şücaət göstərdiklərini bilməlidir. Faşizm üzərində qələbədə payı olan azərbaycanlı Sovet İttifaqı qəhrəmanlarının Rusiyada adının əbədiləşdirilməsi üçün təkliflər də var. Moskvanın qərb dairəsi azərbaycanlılarının milli mədəni muxtariyyəti, Rusiya Veteranları İttifaqı və digər nüfuzlu ictimai təşkilatlarla birlikdə azərbaycanlı Sovet İttifaqı qəhrəmanlarının faşizmdən müdafiə etdiyi şəhərlərlə onların doğulduğu şəhərlərin qardaş şəhər olması üçün müvafiq rəsmi qurumlara müraciət edib. Bu məqsədlə İsrafil Məmmədovun doğulduğu Gəncə şəhəri ilə faşizmlə müdafiə elədiyi Veliki Novqorod şəhərinin, Qafur Məmmədovun doğulduğu Bakı şəhəri ilə faşizmlə müdafiə elədiyi Tuapse şəhərinin, eləcə də Həzə Aslanovun doğulduğu Lənkəranla faşizm işğalından azad etdiyi Balaqoya şəhərinin qardaş şəhər olması üçün kollektiv müraciətlər olunub. Moskvadakı Azərbaycan diasporu Rusiyanın nüfuzlu ictimai təşkilatlarla birgə müraciətlərinə müsbət baxılacağına ümid edir. Çünki faşizm və nasist ideyalarla mübarizəni xarici siyasət kursu hesab edən şimal qonşumuzun bu müraciətə müsbət baxmamasına heç bir maneə yoxdur. Fərid Əkbərov, Ramil Hüseynov, İTV Xəbər, Moskva.